Sabahınız xeyir olsun, Xəzərə baxırsınız və bilirsiniz ki, ənənəvi olaraq bu saatda söhbət musiqidən gedir. Bugün bizim xüsusi buraxılışımız efirdədir. Bugün biz ilin bir növ yekunlarını vurmağa çalışacağıq. Yəni, mədəniyyət aləmində baş verənlər, bu il ərzində həyata keçirilən layihələrdən danışacağıq. Artıq bütöv Azərbaycanda gerçəkləşən və hamımızın arzusunda olduğu o festivallardan danışacağıq. Heç şübhəsiz ki, bu mövzuda danışarkən biz Azərbaycan mədəniyyətinə olan qayğıya toxunmaya bilmirik. Biz Azərbaycanın mədəniyyət xadimlərinə olan sevgidən danışmaya bilmirik. Şükürlər olsun ki, Azərbaycanımızda mədəniyyət xadimləri öz sənətinə, öz amalına sadiq qalan insanlar heç vaxt diqqətdən məhrum olmayıblar. Biz bir neçə qonaq dəvət etdik bugün studiyamıza və o qonaqlarımızla birlikdə həyata keçirilən iri layihələrdən danışacağıq. Kiminsə həyatında bu il həm də bir şəxsi nailiyyətlə yadda qaldı, bir şəxsi qələbə ilə yadda qaldı, kimin üçünsə bu il böyük səhnəyə çıxması ilə yadda qaldı. Bütün bunlar haqqında irəliyən dəqiqələrdə sizə çox təfərrüatlı danışacağıq. Öncə bir süjetimiz var, Azərbaycanın mədəniyyətinə və mədəniyyət xadimlərinə olan qayğı ilə bağlı bir neçə kəlmə. Məhz sizə bugünkü verilişimizin birinci hissəsinin məğzini açacaq. Odur ki, diqqətlə həmin süjeti izləyirik. Bir xalq məhz mədəniyyəti ilə dünya xalqları içərisində tanınır, sayılır və fərqlənir, deyən ümummilli lider Heydər Əliyev hakimiyyəti dövründə mədəniyyət və incəsənətin hamisinə çevrildi. Ulu öndərin yolunu bugün layiqincə davam etdirən varisi Prezident İlham Əliyev və birinci vitse-prezident Mehriban xanım Əliyeva mədəniyyətimizə, incəsənətimizə və bu sahəni təmsil edən insanlara xüsusi diqqət göstərir. Məhz buna görə, dövrü olaraq ölkə başçısı və onun xanımı incəsənət xadimləri ilə görüşüb, onların fəaliyyəti, qayğıları və problemləri ilə yaxından maraqlanırlar. Səhhətində problemləri olan sənətkarlarımızı Prezidentimiz və birinci vitse-prezident dərhal öz himayəsini alır. Onlara lazımi diqqət göstərilməsi üçün səhiyyə müəssisələrinə müvafiq tapşırıqlar verilir. Dövlət başçısının sərəncamları ilə hər il incəsənət xadimlərinə mənzillər, prezident təqaüdləri, diplomlar, fəxri adlar verilir. Şərəf, şöhrət, əmək ordenləri ilə təltif olunurlar. Dövlətimizin mədəniyyətə verdiyi böyük dəyər Azərbaycan musiqisində bənzərsiz iz qoyan görkəmli şəxsiyyətlərin abidələrinin ucaldılmasında da özünü büruzə verir. Bu il Bakının Dənizkənarı Milli Parkında dünya şöhrətli müğənni Müslüm Maqamayevın heykəlinin ucaldılması bunun bariz nümunəsidir. Şuşa şəhərində Tarzən Sadıqçanın yaşadığı evin bərpası ilə bağlı tədbirlər haqqında imzalanan sərəncam da ölkə başçısının milli musiqimizə və bu musiqini yaradıb yaşadanlara olan sevgisinin təcəssümüdür. Prezident İlham Əliyevin biz artıq həm gələn il, həm də gələcək illər üçün mədəni gündəliyi müəyyən etmişik deməyi, gələcəkdə həm paytaxtda, həm də yenidən qurulan Qarabağımızda bir çox mədəniyyət hadisələrinin baş verəcəyinin müjdəçisidir. Bunlar təkcə ölkəmiz üçün deyil, eyni zamanda bütün dünyaya bizim mədəni kimliyimizi tanıdan təbliğatdır və mütləq ki, Azərbaycan üçün öz müsbət təsirini daim göstərməkdədir. Əldə etdiyimiz bu qələbə həm də mədəniyyət sahəsində bir dirçəlişə gətirib çıxartdı sanki. Hətta illərlə eşitdiyimiz, eşidə-eşidə böyüdüyümüz mahnıların bir çaları rəngi dəyişdi elə bil. Ey vətən mahnısı illərdir ki səslənir. Rəşid Behbudovun da ifasında səslənib. Müasir dövrümüzdə İlhamə Qasımova ona çox gözəl bir aranjman edərək yenidən ifa edirdi, illərlə ifa edirdi. Amma sanki bu qələbədən sonra Cənab Prezidentimizin işğaldan azad olunan torpaqlarda növbəti səfəri zamanı öz idarə etdiyi maşındakı radiosunda çevirərək tapdığı və dinləməyə başladığı və o musiqi ilə vətən torpaqlarını gəzdiyi o mahnı bizim üçün sanki yenidən dirçəldi və sanki biz yenidən bir daha da İlhamənin ifasında bu mahnı nə qədər qəşəng səslənirmiş deyə özümüz üçün bir yenilik etdik. Və bugün də biz böyük sevgi ilə və nəhayət dəvət eləyə bilmişik onu bu pavilyona. Məhz
qələbədən sonraki Ey Vətənin dirçəlməsi və məhz İlhamənin səsi ilə bir daha ürəklərə hopmasından danışacaq. Elə İlhamə Qasımova, dediyim kimi bugün bizim əziz qonağımızdır. İlhamə xanım, xoş gəlmişsiniz. Xoş gördük sizə, çox sağ olun. Bayaq dediyim kimi biz sizin ifanızda Ey Vətənin gör neçə illərdir, heç bilmirəm ilk dəfə nə vaxt eşitmişəm 2006-cı ildin sonunda yazılıb, 2007-dən daha çox yayıma başlandı o mahnı belə. Baxın, yəni. Artıq təxminən 15 ildir ki, o mahnı var. Elə bir mahnının əhvalı dəyişdi. Bəli. Elə bir, o, əgər bir mahnının əhvalı yaxşılaşa bilərsə, bax, bu o həmin haldır ki, sanki fərqli dinlənilməyə başladı, fərqli qavranılmağa başladı. Sizin üçün bax, o xəbəri ilk dəfə görmək, yəni o anda başqa mahnı da ola bilərdi. Bəli. Təsadüfdürmü, zərurətdürmü, hər nə idisə, amma sizin qismətinizə düşdü. Bəli. Mən telefona belə evdə olanda elə də baxmıram. Bir də telefonumu açanda gördüm, bəlkə 100-ə yaxın mesaj var mənim. Amma çox insanlar yəni, dinləyiblər, paylaşıblar və bir qulaq as, bir dinlə, mən hələ başa düşmürdüm. Oradan belə inanılmaz idi, belə biraz mən, bir insan belə bir halda olur ki, sən bu doğrudan mı baş verir, nə yaxşı, yəni o təsadüf nəticəsində nə? Bəli, necə gözəl qururdu və bu mahnını həm də o torpaqlarda, yəni görürsünüz, bir, iki, üç qat sevincdir. Çünki həm mahnını sən ölkəmizin prezidenti cənab İlham Əliyev və bizim birinci vitse prezidentimiz, həm onlar öz dinləyirlər və bunu video yayım edirlər və həm də bizim artıq işğaldan azad olunmuş torpaqda, bilirsiniz, yəni bu necə böyük sevinçdir. İndi bax, siz danışırsınız, mən düşünürəm ki, İlhamə o anlarda bütün bunları dərk edərək ki, aha, mən cənab prezident dinlədi, gedə-gedə məhz bu mahnını, o dalğanı dəyişmədi, məhz o mahnını davam edərək həmin torpaqları, ərazini gəzməyə davam etdi. Ümumiyyətlə, yaradıcı insan üçün, bir müğənni üçün deyək ki, mən müğənni olduğum üçün deyirəm, ən gözəl sevinç, ən gözəl, yəni deyək ki, armağan, odur ki, sənin mahnın illər ötsə də, yəni ifan, mahnın deməzdim, ifan yəni dinlənilir və sevilir və necə deyim, bir daha da canlanır. O ikinci canlanma bilirsiniz nə deməkdir? Sənin özünün ikinci dəfə canlanman deməkdir. Mahnı ifa olunub əvvəllər çox bizim gözəl sənətkarlarımız tərəfindən. Amma həmişə çox yumşaq, çox gözəl, yəni vətənə olan sevginin o gözəlliyi ilə, o məhəbbətlə belə vurğuluyublar. Biz ifa edəndə 2007-ci illər, yəni bu torpaqlarımız işğal altındaydı və biz düşündük ki, bunu sərt ifa etmək lazımdır. Yəni, mübariz müəllimizdir ki, biraz çağırış kimi, bir marş kimi, yəni biz güclüyük, biz vətənimizi sevirik və hər zaman hazırıq belə bir abuhavada və elə də ifa elədik. Çox sağ olsun bizim cənab prezidentimiz və birinci vitse prezidentimiz və onların sayəsində mahnı yenidən artıq, hətta sizə inandırım ki, mahnı həmən bir həftə ərzində bütün çartlarda birinci yerdə idi və mənə hətta onu da yazırdılar. İstər Şazam olaraq, istər Azərbaycanda, yəni istər iTunes olaraq, Müzikdə, bəli, birinci yerdə idi. Bilirsiniz, mən yenə də qayıdıram təsadüf idmi, zərurət idmi, deyil mi? Bilmirəm. Amma o məqamda məhz bu mahnının səslənməsi İlhamənin özü demiş, onun özü üçün də bir stimul idi, sanki bir yeni nəfəs idi. İndi yeni aranjman edəcəksəmi bu mahnını, yoxsa elə bu şəkildə də geçsin, artıq tarixdə qaldı. Mən düşünmürəm ki, mən bir daha onu... Ola bilsin səs dəyişikliyinə görə bir neçə il sonra sadəcə olaraq digər səs tembri bilirsiniz, insan illər ötdüyücə daha qalınlaşır, belə daha formalaşır. Ona görə mən oxuya bilərəm, amma formasını dəyişməyəcəm, çünki onun üçün yeni nəslimiz var, yəni onlar... Dəyişə bilərlər inşallah. Amma bu şəkildə biz onu da çox sevirdik. Bəli. Dediyim kimi, bir az da indi artıq o bizim üçün o səslənəndə artıq bir stereotip var göz önündə. Bəlkə də, bilmirəm, klipi var idi mi mahnının? Mahnının klipi yox idi, amma biz dövlət televiziyası ilə bizim Şuşaya səfərimiz oldu və çox gözəl musiqi klipi etdilər. Yəni, artıq bu sonra baş verdi. Bəli, sonra baş İlk, verdi. Yəni, mən görməmişəm və dövlət televiziyasında çalışan əziz həmkarlarımızın nə peşəkarlığına, nə zövqünə heç bir şübhəm yoxdur. Amma ən gözəl audiovizual həlli artıq orada var idi.
Bəli, yəni ən birinci çox təbii və necə deyərlər gözlənilməz və ən gözəl bir klip. Çox emosional. Bəli, bəli. Mən deyim, çox emosional, bəli, doğrudan da çox təbii görüntüsü ilə, oradakı ünsiyyətlə, o yəni hamısı yerindəydi. Bugün o mahnını mütləq dinləyəcəyik, əzizim İlhamə xanım, çox sağ olun ki, gəldiniz. Biz ey vətən deyəcəyik və bir daha bütün vətənimizə, bütöv vətənimizə İlhamə Qasımovanın səsi ilə səyahət eləyəcəyik. Buyurun. Çox sağ olun. Nəğmə dolu bir ürəyəm, torpağına baş əyərəm, ey vətən. Meşələrin çətirlidir, gül çiçəyin ətirlidir, ey vətən. Ey vətən, dağlarına düşən şəhdə. Mədəniyyət hadisələrindən danışarkən mütləq bu mədəniyyətə canı ilə, qanı ilə, tam sədaqətlə xidmət edən insanları da dəvət etməyə özümüzə borc bildik. Bu il ərzində bizi hər zaman sənəti ilə sevindirən bir sənətkar bizi biraz nigaran qoymuşdu. Çox şükürlər olsun ki, bugün artıq sənətkarımız çox çətin bir sınaqdan keçərək bizim dəvətimizi qəbul etdi və məhz bu məqamda, məhz bu məramda mən bir sadə vətəndaş, bir sadə dinləyici, musiqini çox sevən və o sənətkarı çox sevən bir insan olaraq Heydər Əliyev fonduna, şəxsən ölkəmizin birinci vitse prezidenti Mehriban xanıma, ölkə başçımız, Ali Baş komandanımız cənab İlham Əliyevə təşəkkür etmək istəyirəm. Çünki onu bugün bizə qaytaran, onu bugün sıralarımıza qaytaran o qüvvə məhz onların qayğısı idi. Vaxtı ilə Ulu Öndərimiz Heydər Əliyev mədəniyyət xadimlərinə olan
böyük sevgisiyle, həssas münasibetiyle, diqqəti qayğısıyla herkəsə bir örnək idi və çox sevinirik ki, bugün Ulu Öndərimizin qoyduğu o dəstixət bütün digər sahələrdə olduğu kimi bu məsələdə də davam etdirilir. Bugün Azərbaycanın mədəniyyət xadimləri, Azərbaycan mədəniyyətinə xidmət edən insanlar əmindirlər ki, onların dar məqamda müraciət edəcəyi və döyəcəyi bir qapı var. O qapı da hər zaman o insanların üzünə açıqdır. Beləliklə, bugün qonağımız tut ağacının əvəzsiz ifaçısı. Səsi ilə, avazı ilə, sənətkarlığı ilə hər birimizin ürəyində özünə əbədi bir məbəd ucaldan Respublikanın əməkdar artisti Aygün Bəylərdir.
Aygül xanım, səsiniz, avazınız hər zaman bax belə gür gəlsin. Çox sağ olun. Allah sizə möhkəm can sağlığı versin. Çox sağ olun. Və təşəkkür edirəm ki, dəvətimizi qəbul edib gəldiniz. Estağfurullah, siz nə danışırsınız? Bu mənim üçün çox böyük şərəf oldu ki, məhz bugün ilk dəfə olaraq həm də mənim çıxdığım veriliş sizin verilişiniz oldu. Belə bir gözəl gündə. Hər zaman prezidentimizin qarşısında çıxışlar etmişəm, musiqimizi ifa etmişəm, xarici ölkələrdə musiqi mədəniyyətimizi təmsil etmişəm. Uşaqlıqdan mənim hər zaman arzum olub ki, mən musiqi ilə məşğul olum və dünyada öz sözümü deyim, musiqi aləmində öz sözümü deyim və buna da nail olmuşam göydə Allaha və həyatda isə sizlərə borcluyam. Əziz prezidentimiz, siz bizim ürəyimizsiniz, biz sizinlə nəfəs alırıq. Hörmətli bizim Mehriban xanımımız, biz sizi laf çox sevirik. Hətta sizin adınıza mən Mehriban simfonik muğamda bəstələmişəm. Və tezdən həyata mən qaytardınız, hörmətli Mehriban xanım. Hörmətli cənab prezidentimiz, sonsuz minnətdaram sizə. Allah sizləri qorusun, bizim xalqımızın hər zaman başının üzərində olasınız. Var olasınız, çox sağ olun. Aygül xanım, təşəkkür edirəm bu səmimiyyətiniz. Hər zaman sizi digərlərindən, hər kəsdən fərqləndirib. Açığı, siz bəlkə bilmədiniz, amma sizin üçün nə qədər insanlar rahat oldu. Çox sağ olun, bir əminlik də var idi. Bilirsiniz, Aygün xanım, o əminlik çox böyük bir qüvvədir. Əminlikdir ki, Aygün xanımın müalicəsini, Aygün xanımın belə deyək, qayğısını öz üzərinə götürür Mehriban xanım, Mədəniyyət Fondu, bilavasitə cənab prezidentimiz. Bu, yəni, ailənin başçısına olan böyük inamdır. Bilirsən ki, əgər ailə başçısı öz üzərinə götürübsə, burada başqa bir məsələ yoxdur. Mütləq müalicə olunacaq, mütləq şəfa tapacaq. Çox sağ ol. İndi özünüzü necə hiss eləyirsiniz? Müalicənin hansı pilləsindəsiz deyək? Demək olar ki, həkimlərin dediyinə görə mən əvvəlki normaya qayıdıb mənim qan dövranımda, ümumiyyətlə, orqanizmdə baş verən proseslər əvvəlki sağlam qaydasına qayıdıbdır. 80% mənim xəstəliyim geridə qalıb. Həkimimiz də söz verib ki, yanvar ayında mən inanıram ki, sən ki, belə müalicən sənin yaxşıya doğru gedir. Yəqin ki, bir aya tam sağalacaqsan söz verib. Və hazırlaş konsertə, böyük konsertə. Yəni, artıq biz gözləyə bilərik ki, Aygün xanım bizi sevindirəcək. İnşallah, bəli. Aygün xanım məhz o sənətkarlardandır ki, yəni, loru dillə desək, ağına bozuna baxmadan tək bu iş alınsın deyə hər şeyindən keçər. Bir neçə il əvvəl Aygün xanım solo konserti hazırlaşırdı Heydər Əliyev sarayında və o konsert elə bir çətin dövrə təsadüf etdi ki, belə deyək, alınmadı. Konsert alınmadı. Günəşli yatağında baş verən o faciəni hər birimiz xatırlayırıq. Əlbəttə elə bir çətin vaxtda Aygün xanım konsert verərək musiqi, şənlik edə bilməzdi. Və həmin o ərəfədə Aygün xanım o konsert alınsın deyə ölkəmizdə industriya problemi var, bilirsiniz. Digər hallarda bu müğənniyə olan dəstəklə baş verir, hər hansı bir prodüser şirkəti götürür maliyyələşmənin üzərinə. Amma burada hər kəs, bax, bu gördüyümüz Aygün xanım özüydü. Maddi dəstək də özüydü, mənəvi dəstək də özü, təşkilatı dəstək də özüydü. Və bu konserti həyata keçirmək üçün Aygün xanım çox cəsarətli və çox riskli bir addım atmışdı. Aygün xanım yaşadığı evi belə... Çaşmışdı. Aygün xanım yaşadığı evi belə o konsert üçün maddiyyat əldə etmək üçün deyək ki, girov qoymuşdu. Amma konsert olmadı, heç bir komersiya gəliri olmadı və vəziyyət çətinləşdi. Əksinə itirdim. O əllə götürdüyüm məbləği qoydum ki, orkestrovka elədik. Bəlkə də mən böyük səhv addım atdım, ondan da məndə daxilimdə, ürəyimdə problemlər yarandı. Çünki o mənə yadigar olan hörmətli və əziz prezidentimizin, Mehriban xanımın mənə verdiyi iki otaqlı mənzildir ki, mən hal-hazırda yenidə öz evladımla üzr istəyirəm sizdən. Dönə-dönə artıq dərəcədə öz qızımla bərabər o mənzildə yaşayırıq. Düzdür, evimiz girov olsa da, amma biz hələ yaşayırıq orada. Nələ demək olar, mən evə görə eləncəyinə stres yaşadım. Stres. O problemi, o xəstəliyi tapdım. Yəqin ki, Allahın köməkliyindən
o da düzələr. Mən bilirəm ki, siz Cənab Prezidentin adına və Mehriban xanımın adına məktubuna müraciət eləmişsiniz. Bəli. Heydər Əliyev fonduna müraciət eləmişsiniz. Bu məsələnin həlli ilə bağlı, Aygün xanım hal-hazırda səhhəti ilə bağlı yavaş-yavaş rehabilitasiya olunur, yavaş-yavaş səhnəyə, musiqiyə qayıdır. Təbii ki, heç bir, deyək ki, kommersiya xarakterli çıxışları olmur, konsertləri olmur və belə bir şəraitdə o borcu qaytarmaq çox və çox çətinləşir. Aygün xanım, bayaq siz dediniz ki, bugün dekabrın 24-üdür. Bizim mədəniyyət hadisələrinə yekun vurduğumuz bir özəl bir gündür, mədəniyyət xadimlərinə olan böyük sevgidən, diqqətdən sevə-sevə danışdığımız bir gündür. Adətən belə günlərdə doğum günü olan insanlara hədiyələr edirlər. Sizin hədiyəniz musiqidir, varlığınızdır bu öz yerində. Amma sizin elədiyiniz müraciətlə bağlı biz də bugün əlaqə saxladıq. Düşündük, biz də bir maraqlanaq ki, məsələ nə yerdədir. Biz Heydər Əliyev fonduna müraciət etdik bugün. Allah sizin canınızı sağ olsun. Kinigaranıq, Aygün xanımın ev məsələsi ilə bağlı, Cənab Prezidentə olan müraciəti ilə bağlı, Heydər Əliyev fondu, Mehriban xanımı olan müraciətlə bağlı, ev məsələsinin həllinə kömək istəməsi ilə bağlı bir müsbət cavab varmı, deyə maraqlandıq. Və çox böyük sevinclə. Ay, nə danışırsınız siz? Nə danışırsınız? Allah sizi. Demək istəyirəm ki, bu gözəl gündə Cənab Prezident və Heydər Əliyev fondu sizi təbrik eləyir. Ev sizindir. Nə tapa bilmirəm. O qədər sizi çox sevirəm. O qədər sizi çox sevirəm. Mən bilirdim ki, bu işdə mənə ancaq ana ürək kömək eləyəcək. Və bizim ölkəmizin başçısı. Prezidentimiz. Ona qurban olum. Biz onu hər kəsdən çox sevirik. O bizim ürəyimiz, xalqımızın ürəyi, canı. Nə bilim, mənim sevdiyimdə, mənim, bəli, həm inam yeri, həm iman yeri. Mənim üçün şəxsən bu belədir. Çox sağ olun hər şey üçün. Mənə bu boyda dəstək oldu. Çox təşəkkür edirik, Cənab Prezident. Çox sağ olun. Hürmətli Mehriban xanım. Allah, bu mənim için. Bu göz yaşları, bu sevinç bir göz yaşlarıdır. Bu Aygün xanımın neçə aylar, neçə illərdir. İllərdir. Böyük bir nigarançılığının. 16-cı ildən ayrıldı. Sənə qurban. Çox sağ ol, Leyla xanım. Canan nə qədər sevinəcək. Canan nə qədər sevinəcək. Baba, evimiz hələ çıxmadı. Hələ də bankdadır evimiz. Hər yuxudan duranda bunu deyir. Neyinəcəyim ama biz buca gəlmişəm, deyir, böyük kız olmuşam, gəldi evimiz bankdadır. Bilirəm, darıxma. Canana mən də burada müraciət edirəm. Canan, rahat. Çox sağ ol. Xoşbəxt, ana ilə birlikdə o evdə yaşayarsan və sən də hər zaman ananı sevindirəsən. Nə yaxşı ki, biz məhz bu dövlətdə yaşayırıq. Nə yaxşı ki, Aygün xanım kimi Heydər Əliyev fondunun qapısını döyən sənətkarlarımız, Cənab Prezidentə üz tutan sənətkarlarımız var. Nə yaxşı ki, onlar bax hər zaman sevindirirlər bizim sənətkarlarımızı. Allah, bu təkcə Aygün xanıma olan sevgi deyil, Azərbaycan mədəniyyətinə olan böyük bir hörmət, böyük bir sədaqətdir. Xalq həmişə sizi sevir, həmişə sevəcək, həmişə də xalq sizin yanınızda olacaq. Sizə qurbanlaram mən. Var olasın. Allah sizə uzun ömür, can sağlığı, möhkəm can sağlığı versin. Cənab Prezidentimiz, Mehriban xanımız.
Biz Allah ballarımızı xoşbaxt eləsin. Xəzər ailəsi adından, bütün çəkiliş heyətimiz, bütün Xəzər komandası adından Aygün xanıma bəxş etdiyiniz bu xoşbaxtlığa görə biz sizə təşəkkür edirik və imkanımız olsaydı hamımız bərabər çıxıb çox sağ ol deyərdik, amma o səmimi təşəkkürümüzü, o səmimi alqışlarımızı lütfən qəbul edin. Çox sağ olun bir daha. Sağ olun. Allah var olun. Allah sizi sevindirsin həmişə. Ay Allah, sağ olun. Sağ olun. Var olun. Allah, xan, var olun. Allah sizi də qorusun. Sağ olun. Mənə gəlir ki, bu xəbərdən sonra biz Rayalin arxasında nəsə bir dənə canlı improvizasiya eləyib sağollaşacaq. Eləyək, eləyək. Eləyək. Çox etiraf etməliyəm ki, verilişimizin yayımlandığı bütün müddət ərzində ən emosional və ən kövrək anları məhz indi Aygün xanımın iştirakı ilə yaşadıq. Biz bu son 2 il ərzində sevinç gözyaşlarının əslində nə demək olduğunu daha real öyrəndik, daha yaxından bu hissi tanımağa başladıq. Bugün, bax elə burada, bu məkanda yaşananlar da sevinç gözyaşları idi. Bir sənətkara və onun nəinki yaradıcılığına, həm də şəxsi həyatına, şəxsi problemlərinə olan bir böyük qayğının təzahürüydü. Bu qayğı, bu sevgi, bu diqqət müqabilində gücümüz yalnız təşəkkürə çatır ki, o təşəkkür ifadə etdik. Həm ölkə başçımıza, həm birinci vitse-prezidentimizə, Heydər Əliyev fonduna, dolayısıyla Azərbaycan mədəniyyətinə xidmət edən insanlara sevgi göndərən və diqqət göstərən
hər kəsə. Biz hamımız minnətdarıq. Hamımızın arzusunda olduğu bir böyük səhnə var idi. O səhnəyə uzun illər, 30 ilə yaxın müddətdə həsrətdəydik. Və son 2 ildə artıq Qarabağımıza, Şuşamıza, Zəngilanımıza qovuşduğumuz bir tarixi dövrdə həyata keçirilən o konsertlər sanki Azərbaycanın mədəni həyatında böyük bir səhifə açmış oldu. Bax, o səhifədə baş verənlər ənənəvi Xarı Bülbül Festivalı, Vaqif Poeziya günləri, Kulinariya Festivalı, daha sonra Natavan günləri, eyni zamanda paytaxtımız Bakıda da silsilə şəkildə böyük tədbirlər keçirilir. Bilavasitə ölkə başçımızın sərəncamı ilə böyük bəstəkarlarımızın yubileyləri qeyd olunur, məşhur müğənnilərin yubileyləri, xatirə gecələri qeyd olunur. Bax, bütün bu dediklərimdən bir xülasə şəklində sizə daha ətraflı məlumat vermək üçün sücretimiz var. Elə həmin sücretdən sonra biz növbəti qonaqlarımızla sizi burada gözləyirik. İki il öncə Müzəffər Ali Başkomandan İlham Əliyev və Qalib Azərbaycan ordusunun sayəsində Qarabağ işğaldan azad olundu. O gündən bugünə Qarabağımızda aparılan yenidən qurma işləri ilə bərabər bir çox mədəni tədbirlər də təşkil olundu. Ölkə başçısının 2022-ci ili Şuşa ili elan etməyi ilə mədəniyyət beşiyimizdə mədəni hadisələr bir-birini əvəzlədi. Şuşaya geri qayıdan Xarı Bülbül Musiqi Festivalının sədası bu ildə Cıdır düzündən bütün dünyaya yayıldı. Şuşada ənənəvi tədbirlərin bərpası sırasında Vaqif Poeziya günləri də yer alır. Bu ilki tədbirin ən yadda qalan məqamlarından biri İgidlərin Sözü layihəsi çərçivəsində 44 günlük vətən müharibəsi iştirakçılarının müəllifi olduqları şeirlərin səslənməsi oldu. Vətən uğrunda savaşan igidlərimiz döyüşlər getdiyi vaxt və müharibədən sonra yazdıqları şeirləri elə özləri oxudular. Ölkə başçısının sərəncamı ilə bu il Xurşudbanu Natavanın 190 illiyi münasibəti ilə keçirilən tədbirlər sırasında ən mötəbəri Şuşada baş tutdu. 19-cu əsr Azərbaycan söz sənət irsində xüsusi yeri olan Məclis-i Üns Ədəbi Məclisinin bərpa edildiyini bildirən ilk toplantı məhz bu idi. Şuşada keçirilən bir çox mədəni tədbirlər sırasında 1-ci Beynəlxalq Kulinariya Festivalını da mütləq qeyd etməliyik. Bu festival Azərbaycan mətbəxinin zənginliyini, eyni zamanda xalqımızın qonaqpərvərliyini tərənnüm edən ləziz bir festival oldu. Şuşa ilinin ən gözəl hadisələrindən biri də 8-ci Muğam Televiziya müsabiqəsinin finalı və qala konsertinə məhz Şuşanın ev sahibliyi etməyi idi. Ölkə başçısının sərəncamı ilə Şuşa şəhəri 2023-cü il üçün Türk dünyasının mədəniyyət paytaxtı ilan edildi. Bu da növbəti il tədbirlərin daha geniş müsət alacağının müjdəçisidir. Bakıda görkəmli musiqiçilərin yubiley gecələrinin keçirilməsi ölkə başçımızın mədəniyyətə, incəsənətə göstərdiyi diqqətin bir daha sübutudur. 50 illiyini qeyd eləyən Heydər Əliyev Sarayında təşkil olunan Əbədi Yaşarlar layihəsi çərçivəsində klassiklərimiz Emin Sabitoğlunun 85, Rauf Hacıyevin 100, Şəfqət Ələkbərovanın 100, Tofiq Quliyevin 105, Müslüm Maqamayevin 80, Fikrət Əmirovun 100 illik yubileyi təntənəli şəkildə qeyd olundu. Yeri gəlmişkən qeyd edək ki, Parisdə keçirilən UNESCO-nın 41-ci baş konfransı çərçivəsində Fikrət Əmirovun 100 illiyi UNESCO-nın 2022-2023-cü illər üzrə yubileylər proqramına daxil edilib. Dünya şöhrətli müğənni Müslüm Maqamayevin 80 illik yubileyinə həsr olunan xatirə gecəsi isə Yaşıl Teatrda baş tutan və bu ilin ən iri miqyaslı tədbirlərindən biri hesab olunan möhtəşəm layihədir. Bu cür layihələrin növbəti ildə davam edəcəyinə əminik. Çünki Prezident İlham Əliyevin və 1-ci Vitse Prezident Mehriban xanım Əliyevanın sənətə verdiyi dəyər sonsuzdur və istər ölkə daxilində, istərsə də xaricdə bu dəyər hər an özünü göstərməkdədir. İldən etibarən indiyə qədər və bu davamlı şəkildə belə olacaq, illərimizin, aylarımızın ən önəmli, ən
əhəmiyyətli və bizim üçün ən müqəddəs hesab etdiyimiz tədbirlərimiz, layihələrimiz artıq Qarabağ torpağında keçirilir. Hər kəs arzu edir ki, onun layihəsi Şuşada, Qarabağda keçirilsin, təqdimatı orada olsun. Bu ilin Vaqif Poeziya günlərinə ayrıca toxunmaq niyyətindəyik. Əziz dəyərli qonağımızla birlikdə Yazıçılar Birliyinin katibi, yazıcı dramaturg İlqar Fəhmi bugün bizim studiyamızın qonaqlarından biridir. İlqar müəllim, xoş gəlmişsiniz. Təşəkkür edirəm dəvətə görə. Siz sağ olun ki, gəldiniz. Doğrudan da çox maraqlı məqamlara toxundunuz. Hələ mənim yadıma gəlmir ki, bu vaxta qədər hansısa bir layihədə iştirak eləmək üstündə bu qədər hətta gərgin konfliktlərə qədər gedib çıxan mübahisələr olsun. Özü maraqlı şey bilirsən nədən ibarət? İndi mən sənə qəribə bir şey deyim. Burada bir-biri ilə yola getməyəm, burada mübahisə eləyəm. Ora gedirlər, baxırsan, görürsən, bu adamlar elə mehribanlaşdılar bir-biri ilə. Orada bir, yəni elə bir ki, ora bir qəribə bir sərhət var ki, onu keçəndən sonra, onun mistikasının içinə gedəndən sonra, burada bir-birini tənqid eləyən şair, yazıcı filan, orada hamısı dostlaşırlar, mehribanlaşırlar, gecə-gecə gəzirlər şəhərin içində filan. Bura gəldilər, sonra yeni başlayırlar bir-birini qırıb satmağa. Bəlkə də orada bir şüuraltı, bir anlayış var, bir nə bilim, bir qavrama var ki, burada olmaz. Mistika var Şuşadakı və bizim igidlərimiz, qəhrəmanlarımız. Bilirsən, nə yaranır? Mən söhbətlərdə də həmişə müşahidə edirdim də. Yəni, indi insanlıq da müəyyən xırda konfliktlər olur, istər yaradıcı adam olsun, istər yaradıcı adam olmasın. Ora gəlib qədəm qoyanda, o şəhidlərin ruhu, o daş qayanı ki, bizim uşaqlar necə çıxıblar, nə ediblər, insanda bir qəribə his gəlir ki, bizim cavanlarımız bu boyda fədakarlıq eləyiblər də bunu geri qaytarmaq üçün. Mən indi durub burada xırda bir şeyin mübahisəsini eləməliyəm, nə eləməliyəm. İnsan öz intriqasından xəcalət çəkir, özünün nə bilim, hansısa bir xırda bir narazılığından xəcalət çəkir. Və bu da əslində Şuşanın bir növrə bir ki, təmizləyici, bir ruhu təmizləyici faktor olmağından irəli gəlir. Və mən dövlət başçımızın o sərəncamları ki, çıxdı Qarabağ işğaldan azad olunandan sonra ilk sərəncamlardan biri idi, səhv eləmirəmsə, həmin o Vaqif Poeziya günləri və Xarı Bülbülün keçirilməyi. Və mən təşəkkür edirəm ölkə başçımızdakı həm Xarı Bülbül festivalında, həm Vaqif Poeziya günlərinin ilk açılışında özü şəxsən Mehriban xanımla bir yerdə iştirak elədi, şairləri dinlədi, çıxışları dinlədi. Əslində, bu Qarabağ döyüşləri, əl-axsı da Şuşanın alınmağı bizim düşmənlərimizi çoxaltdı. Bilirsiniz, niyə çoxaltdı? Çünki dünyada bir çox xalqların itirdiyi keyfiyyəti biz hələ saxladığımızı sübut elədik. Birlik göstərdik və o düşmənlərimizi vahiməyə saldı ki, bunlar deməli lazım olan məqamda bütün narazılıqları kənara qoyub bu cür dəmir yumruq kimi birləşə bilirlər. Bu bir təhlükə. İkincisi, bizim mədəniyyətimizi dağıtmaq istəyən, müəyyən qədər onun mistikadan məhrum eləmək istəyən nə qədər təzyiqlər var da biz. Bəli. Niyə görə Heydər Əliyev Fondunun Mehriban xanım fəaliyyətini həmişə təkrar-təkrar qeyd edirik? Çünki məhz bizim min illik tarixi olan mədəniyyətimizin təbliğatı üzərində daha çox güc qoyulur. Çünki bu bizimdir, bu bizdən başqa. Heç kim buna yiyə durmayacaq. Muğam nədir? Muğam həm də Qarabağdır. Tutalım, Nəsimi nədir? Nəsimi həm də bizim min illik vəhdət ruhumuzdur. Bəli. Yəni, bunlar o baxımdan həm də bizə bir dərsdir ki, bizi parçalamaq istəyən, bizi bölmək istəyən qüvvələrin qarşısına biz həm güclü ordumuzla, ordudakı, siyasətdəki vəhdətimizlə, eyni zamanda mədəniyyətdəki gücümüzlə çıxmalıyıq. Şuşada mənəvi tərəfini mütləq qeyd elədik və bu çox gözəldir. Həm də tarixi abidələrin bərpa olunması, Xan Qızının sarayının bərpa olunması, məscidlərin bərpa olunması, Sadıqcanın evinin bərpa olunması, Bülbülün ev muzeyi, bütün bunlar hamısı Şuşada cərəyan edən o mədəni hadisələrə, əsrlərdən davam eləyən o ənənələrə, həm də müasir dövrümüzdən bir təkandır. Cıdır düzü may ayında onu o şənlikdə, onu o büsatda görmək. Mən təsəvvür edirəm, İlqar müəllim, siz bilavasitə ədəbiyyat xadimlərinin, bizim ədəbi cəmiyyənin içərisindəsiniz. Nə qədər yeni əsərlərə ilham verildi həmin tədbirlərlə? Maraqlı faktor nədə deyil, Elə xanım, deməli, yeni mədəniyyət deyirik, yeni düşüncə deyirik. Amma Şuşanın bax, həm restaurasiyası, həm ümumiyyətlə bir mədəniyyət mərkəzi olaraq bütün dünyaya təqdim olunmağında, həm də bizim bir xalq olaraq və dövlət olaraq mədəniyyətə münasibətimizin istiqaməti görünür ki, biz nə qədər inkişaf eləsək də, nə qədər müasir olsaq da, nə qədər avantqard sənətdə yaratsaq, 21-ci, 22-ci, 25-ci əsrin sənəti ilə uyğunlaşsaq da, bizim bir əlimiz öz tariximizdə, öz keçmişimizdə, öz mənəvi dəyərlərimizdə və sərvətimizdə
sərvətimizdədir. Biz son 2 ildə bu hadisələrlə bağlı əsərlərdən nə qədər çap eləmişik, nə qədər kitablar, almanaqlar falan çıxıb, yenə də görürsən ki, çatmır. Çünki hər bir Azərbaycanlının əsasında qələm sahibinin içində yazası, deyiləsi nələrsə var. Və heç də hamısını çatdırmaq olmur. Bəzən görürsən, orada da kimlərsə kənarda qalır, amma nə inəmək olar? Əsas budur ki, yazılsın və yaradılsın. Sonra zaman özü onu safçülü eləyəcək. Bizim həm istər Vaqif Poeziya günləri, istər Natəvan tədbiri oldu. Natəvan bir dəfə oldu, amma Vaqif hər il olacaq. Və orada da biz elə səsləndirilən şeirlər, elə şairlər vardı ki, ora gələndə hazırlayıb gəlmişdi, mən orada filan şeiri oxuyacağım. Amma gəldi, oranın ilk dəfə görüb, oranın abı havasını alandan sonra həmin axşam tamam başqa bir şeir yazdı və səhər gəldi ki, mən bu şeiri oxuyuram. Niyə? Çünki bu indi burada doğuldu, mənim içimdən gəldi və baxırsan ki, doğrudan da o ekspresiyalar onun əvvəldən yazdığı şeirdən daha maraqlıydı. Çünki birbaşa Şuşanın havasını udub yaranıb o şeirlər. O baxımdan düşünürəm ki, hələ biz çox maraqlı əsərlərlə rastlaşacağıq və inşallah ki, siz də bir televiziya əməkdaşı olaraq, bir televiziya media nümayəndəsi olaraq həmişə bu əsərləri, bu cür şeir, istər şeir olsun, istər başqa əsərlər işıqlandırmaq, xalqa çatdırmaqda necə ki, əvvəl həmişə çalışmısınız, bundan sonra da inşallah çalışarsınız. İnşallah. Allah bizi bu yolda utandırmasın, biz də layiqincə o səviyyəyə, o tələblərə cavab verə bilək. İlqar mənim, təşəkkür edirəm bir daha. Biz Vaqif Poeziya günlərindən, Atavan günlərindən danışdıq dəyərli İlqar Fəhmi ilə birlikdə və o anlara bir daha qayıtmamaq məncə qəbahət olar. Vaqif Poeziya günlərində səhnələşdirilən və şairlərin bir növ məclisini xatırladan bir tamaşa vardı. Bax, o tamaşadan bir kiçik fraqmentə baxarıq və yenidən qayıdarıq qonaqlarımıza. Sən bizim Qarabağa xoş gəlibsən, Vidadi. Ariflər yanında bil, eşq uludur. Gəl eylə nəvaziş mənə ver bu sələbindən. Kimə kim dərdimi sar qıldım, istəyib dərman. Özümdən həm betər bir dərdə onu mübtəla gördüm. Nə üçün qılmaz mənə dərman, məni bimar salmaz mı? Dolandıqca hey, bizi də özü ilə hərlətsin dövran. Sufi mənəm, safi mənəm, kafi mənəm, şafi mənəm, ərni mənəm, heyran mənəm, dərd ilə dərman olmuşam. Qafil oyal, qafil oyal. Ey Xətayi, eyd-i əkbərdi cəmali dilbərin, biz bu eyd-i əkbərə qurbanə gəlmişlərdəniz. Nə nizah eyləyəlim, ol nə sən. Üzdüm xanimanımdan, fələ incir fəğanımdan. Neçin gəlməz, neçin gəlməz? Həmişə hızarımda, neçin gəlməz, neçin gəlməz? Bu gənc, amma çox istedadlı xanəndə elə Vaqif günləri çərçivəsində bizim hamımızın ürəyinə ovsunlamışdı. Həzrət Əzizli, bugün dəvət etdiyimiz bu istedadlı oğlan indi bizə həm təəssüratlarından danışacaq, həm də ki, o torpaqlarda ifa etdiyi mahnılardan mütləq ifa edəcək. Həzrət, çox xoş gəlmişsiniz. Mən yalnız siz deyərək müraciət eləyə bilərəm sizə. Artıq baxmayaraq ki, yeni-yeni addımlayırsınız, çox gəncsiniz. Amma buna baxmayaraq, siz artıq bizim illərdə arzusunda olduğumuz Şuşa torpağında 3 dəfə çıxış eləmişsiniz. Bax, Şuşaya gedişiniz necə oldu, o yolun uzunluğu sizi qorxutmadı ki, yorulmadınız ki, ora gələn yoldan danışaq, sonra da əlbəttə ki, Vaqif Poeziya günlərindəki çıxışınızdan. Sizləri salamlayıram. Sizə təşəkkürümü bildirirəm ki, bizi dəvət eləmişsiniz öz evinizə. Birinci gedişimdə çox həyəcanlıydım o Şuşanı görmək üçün. Biz qorxa-qorxa gedirdik birinci gedişimizdə ki, ermənilərin ora bastırdığı minalara falan qorxurduq onlardan.
Ama ikinci gelişimizdə sizinle bir yerde geçmişdik. Çok böyle güler yüzle şen geçmişdik oraya. Sonra onların yolları gidəndə sevinçli gedirdik ki, bizim əskərlərimiz oranı məğrur-məğrur döyüşə-döyüşə almışlar oranı, sevinçle almışlar. Üçüncü gedişimizdə isə... Artık yolları tanıyırdı. Artık yolları tanıyırdı. Üçüncü gedişimizdə də gözəl oldu. Muğam müsabiqəsiyle birgə getmişdik orada əməkdaşlarla. Gözəl olmuşdu. Təsiratlarımız belə yaxşı təsiratlarla qayıtmışdıq oradan. Həzrət dedi, ilk dəfə gedəndə qoruxa-qoruxa gedirdik. Amma əmin etmək istəyirəm ki, artıq bizim o getdiyimiz zəfər yolu ki var. Bizi Şuşaya aparan o zəfər yolu ki var, artıq icazəli yollar var və mən də bir hər kəsi çağırıram ki, məhz icazə olunan yollardan istifadə etsinlər. Biz hər kəsin təhlükəsiz şəkildə gedib çıxmasını istəyirik oram. Həzrət də həmin o insanlardan biri idi ki, o yol apardı Həzrəti məhz Vaqif poeziya günlərinə, daha sonra Muğam müsabiqəsinə qələbəyə apardı. Yəni, o yol qələbə yoludur. Və çox rəmzi olaraq siz də zəfər yolu ilə getdiniz və nəticədə siz o Muğam müsabiqəsinin qalibi oldunuz. Vaqif poeziya günlərində Həzrət əzizli, demək, Şəhriyar İmanov, bizim çox sevdiyimiz əməkdar artist Tarzən Şəhriyar İmanov və Elnur Mikayılov kamança ifaçısı ilə bərabər sərasər, düşünün, heç nəyə baxmayaraq, havanın isti, soyuq, günəşli olmasına baxmayaraq, səhnədə əyləşdi və bütün o vaxt ərzində Həzrət səhnədə idi. Yorulmadı, Həzrət yorulmadın ki, yox, Həzrət isti deyil, yox, Həzrət çox gözəl əhval ruhiyyədə idi və Həzrət tam belə peşəkarcasına üzərinə düşən o işin öhdəsindən gəldi. Nələr hiss edirdiniz? Bax, o məqamda əyləşmişdiniz, baxırdınız ki, qarşınızda Azərbaycanın tanınmış ədəbiyyat qələm insanları sizə baxırlar və siz də Vaqif məqbərəsinin önündəsiniz. Bax, o anda ürəyinizdən keçənlər nə oldu? Arzusunda olduğumuz insanlar bizi müşahidə edirsə, təbii ki, ifamız layiqli olmalıdır. Həmin vaxtı yorulmadan, usanmadan səhnədə durmuşdu siz dediniz kimi. Qarşımızda qələm ustaları, şairlərimiz, gözəl bəstəkarlarımız oturub, biz təbii ki, özümüzü ona cilovlamışdıq ki, biz yaxşı ifa eləməliyik, gözəl ifa eləməliyik ki, onların ürəyincə olsun. Məhz tədbir gününə qədər məşqlərdə də, tədbir günündə də nə qədər məsuliyyətlə yanaşdığını şəxsən özüm şahid olmuşam. Bu yəqin ki, həm də müəllimindən irəli gəlir. Müəllimimizə böyük salamlarımızı çatdıraq. Öz-üzünə deyin, buyurun. Mən də ustadım Aytən Məhərrəmovanı buradan efir qarşısına salamlayıram. Hər zaman bizə dəstəkdir. Çox sağ olsun. Vaqif məqbərəsi önündə, Şuşada. Bu çıxışınız haqqında ən çox kimə danışdınız? Bax, birinci kimdən təəssüratları bölüşdünüz? Ananız oradaydı. Bu öz yerində. Amma o adam sevinci paylaşmaq istəyir axı kimdənsə. Kimə danışdınız? Öz ustadımla. İlk elə qutaran kimi öz ustadımla əlaqə saxladım ki, sevincimi ilk onunla bölüşüm. Öz ustadım da arzusu olub Şuşada iştirak eləmək. Elə ilk ustadımla bölüşdüm çox sevincli halda. Ağlıma ilk ustadım gəldi, sonra ailəyə danışdıq. Bax, o konsertdə, o tədbirlərdə sizi izləyiblər yəqin sinif yoldaşlarınız, müəllimləriniz. Onların sizə dediyi nə oldu? Onların bizə dedikləri, biz qürur duyuruq ki, fəxr edirik ki, bizim belə sinif yoldaşımız, belə tələbəmiz, şagirdimiz var, biz səninlə fəxr edirik. Elə deyirlər sizə. Ancaq belə deyirlər. Düz deyirlər, valla. Biz də sizdən çox fəxr edirik. Hal-hazırda Həzrət o səs dəyişimi mərhələsindədir. Ona görə də çox nə səsini yora bilməz, nə canlı ifalarla. Çox təəssüf ki, bizi sevindirə bilmir, amma bu müvəqqəti bir keçiddir. Bu keçiddən də, bu sınaqdan da üzə ağ çıxmağı arzulayıram Həzrət sizə, ailənizə, müəllimlərinizə. Hər zaman, bax, belə yüksək səhnələr, gözəl nailiyyətlər arzulayıram. Həyat yolunuzda, sizin kariyeranızda qırmızı xətlə yazılacaq ki, məhz Şuşa işğaldan azad olunandan sonra ora konsertlərlə gedən ilklər arasında belə bir gənc yaraşıqlı oğlan da var idi. Çox sağ olun ki, gəldiniz, amma ifanız olmadan mən sizinlə sağollaşmayacağım. Ona görə də Həzrət Əzizli Vaqif poeziya günlərində necə bizim ruhumuzu oxşuyubsa, elə bugün də bu ilin mədəniyyət hadisələrindən danışdığımız buraxılışda bizim üçün daha bir ifa edəcək. Vətəni sevməyən insan olmaz.
sevmeyen insan olmaz, olsa da o şahsda vicdan olmaz. Ey ay dadı bey, daday aman ey, sen beni çarpan ürəksən, mən sənin köksündə eksik bir zərrə, mənə qanad verən, mənə qanad verən odlu ürəksən, adına özünə vətən deyirəm, çölünə düzünə vətən deyirəm. Ey ay dadı bey, adlarını çəkəcəyim insanlar elə Qarabağın Azərbaycana, Şuşamızın bizə qaytarılmasında bilavasitə xidməti, əməyi olan insanlar da hər biri və məhz Vaqif Poeziya Günləri çərçivəsində biz həm də bu qəhrəman qardaşlarımızın əslində bədii ruhlu, şeir, ədəbiyyat, bax belə mənəviyyatla dolu olduğunu bir daha gördük, bir daha tanıdıq və bu dəfə biz qəhrəmanlarımızı sözlə, şeirlə tanıya bildik. Elə bugün də biz istədik xüsusi buraxılışımızda onların sözünü, igidlərin sözünü bir daha eşidək. Beləliklə, Söhbət Musiqidən gelirin növbəti qonaqları, şair, baş leytinant, vətən müharibəsi iştirakçısı, hərbi xidmətdə fərqlənməyə görə, Xocavəndin azad olunmasına görə medalları ilə təltif olunan Emin Piri və şair, Vətən müharibəsi iştirakçısı medalı ilə təltif olunan Həsən Kür bizimlə bərabərdilər. Xoş gəlmişsiniz. Çox xoşdur sizi görmək, bir daha salamlamaq, bir daha təqdim etmək, adlarınızı çəkmək. Müasir poeziyamızın çox tanınmış insanlarının əyləşdiyi bir auditoriya qarşısında sizin səsləndirdiyiniz şeirlər necə əhval-ruhə yaratdı, bunu orada olanlar bilir. Televiziya ekranlarından izləyənlər bilir, sizin üçün o anlar nə ilə əlamətdar idi? Bax, sizdən soruşmaq istəyirəm. Emin bəy, yəqin ki, sizdən başlayacaq, belə başa düşürəm. Müharibədən sonra mənim üçün ən qürur verici tədbir deyim, çıxış deyim, elə məhz Şuşada Vaqif məqbərəsində çıxış etməyim oldu. Məhz orada həmin şeiri deməyimdə mənim üçün bir başqa anlamı var idi. Cıdır düzündən baxanda onun qarşısındakı sıldırımlar, keçidlər görünür, yüksəklər. Biz noyabrın 4-dən etibarən Cıdır düzünün qarşısındakı həmin yüksəkliklərdə idik. Müharibə bitdikdən sonra isə artıq elə orada qaldıq bir noyabrın axırına kimi. Həmin şeiri məhz orada yazmışdım. Yəni, bloknotumda da qeyd etmişdim. Və mülki formada şair kimi gedib məhz orada durub çıxış etmək və xidmət etdiyin yerə baxaraq o sözləri söyləmək bir ayrıca mənim üçün bir anlamı var idi. Əlbəttə, səhnəyə çıxan hər kəsdə bir həyəcan olur. Siz səhnəyə çıxanda beyninizdə dolaşanlar nə idi? Misralar idi mi, yoxsa bir o yenə də xatirələr idi, yoxsa təəssüratlar idi, nə idi? Hər biri, yəni dediyiniz, o, sevinc də var, fəxarət hissi də var, amma eyni zamanda həyəcan var. Yəni, indiyə kimi onlarla tədbirdə olmuşam, müxtəlif rayona çıxış etmişəm. Məsələn, indiki verişdəki kimi artıq həyəcan zərrə qədər yoxdur. Amma orada olanda nə qədər olsa da artıq yəni bu insanların qabağında Şuşada çıxış etməkdən də əlavə yəni müharibədən sonra ən böyük həyəcan verici bir anları yaşadım. Çünki sən orada təkcə Emin Pirini təmsil etmirsən. Çünki artıq üzərimdə bir müharibə iştirakçısı, bir zabit kimi hərbi forma var idi. Sən orada Azərbaycan ordusunun zabitini təmsil edirsən və azad edilmiş bir torpaqda, Cıdır düzündə və orada dediyim kimi, bizim döyüş yolumuz olub oradakı yüksəklərdə
Və orada biz şəhid vermişik, orada bizim yaralılarımız olub. Sən eyni zamanda onları da təmsil edirsən. Bunların yükü də üzərində olur. Sizə yaxınlaşıb o məşhur şairlərdən hər hansı bir ürək sözlərini deyənlər oldu mu? Orada dediyim kimi hərbiçilərdən, adi otel işçilərinə qədər çox diqqət gördük. Tanımış şair yazıçılar da oldu. Sonra Facebook'a baxdıq ki, sosial şəbəkəni. Adətən bunun özü bir qürur verici idi ki, insanlar adətən daha məşhurların biriyindən şəkil çəkib paylaşmaq istəyir. Amma bizdə tam əksi oldu. Baxdıq ki, artıq tanıyan insanları, hər kəs fotolarımızı paylaşır. Yəni, dövlət tərəfindən də biz o dəstəyə gördük ki, Mehriban xanım da bizim şəkillərimizi paylaşdı, çıxışımızı, cənab prezident də paylaşdı. Bunlar ayrıca artıq etimadı doğrultmuşuq. Yəni, buna layiq insan vicdanında artıq rahatlıq yaşayır ki, deməli, nəsə düzgün edirik işləri. Bilirsiniz, əslində, ora qədər keçdiyiniz o çətin və çox şərəfli olan bir yol ki var idi, siz o yolla artıq hər şey doğrultmuşdur, həm bir vətəndaş olaraq, həm bir oğul olaraq, həm bir azərbaycanlı olaraq və Həsən Kür həmin günün daha bir iştirakçısı, həmin gün insanların gözlərini yaşla dolduran müəlliflərdən biri. Sizin həyəcanınızı da bilmək istəyirəm, sizin keçirdiyiniz hissləri də mütləq görənmək istəyirəm. Leyla xanım, Vaqif Poeziya günləri məncə son illərin ən möhtəşəm tədbiri idi. Bu həm Şuşa adına görə, həm qazilərin çıxışına görə, həm çox diqqət tələb etdiyinə görə çox möhtəşəm alınmalı idi. Yəni, bizim bu məqsədimiz idi və əlbəttə ki, bu məsuliyyət çox böyük həyəcan gətirirdi. Biz müharibədən əvvəl demək olar ki, əksəriyyətimiz bir-birimizi tanımırdıq. Amma Nigar xanım Həsənzadənin sayəsində o qədər bağlandıq ki, bir-birimizə. Səhnənin arxasında biz əlimizdə kağızlarla şeirləri əzbərləyirik. Məsələn, bilirik ki, bundan sonra Emin çıxacaq. Deyirəm, Emin, gəl şeiri bir mədinə. Bulan yerdə falan şey, biraz intonasiyanı qaldır. Burada biz aşağı sal. Və o da məni başa salırdı, barətdən kimi düzəldirdi, saçımı əl gəzdirirdi. O qədər bizimizə bağlanmışdıq ki, sırf fərdi yox, layihənin çox yaxşı alınmasına görə, bugünün çox yaxşı alınmasına görə əlimizdən nə gəlirsə onun artırılamasını etdik. Əlbəttə ki, çox böyük həyəcan var idi. Amma o həyəcanı bir-birimizə, necə deyim, o deməklə ki, yaxşı olacaq, bacaracaqsan, sən hamıdan yaxşı çıxış edəcəksən, onu deməklə o həyəcanı minimuma indirməyi bacarmışdıq biz. Vaqif Poeziya günlərindən sonra Xurşidvanın Natəvan günləri də keçirildi Şuşada. Orada da yenə İgidlərin sözü layihəsində bir çıxış etdik. O da həqiqətən də çox gözəl alındı. Amma ki, Emin də məncə təsdiqləyər ki, bugünə qədər iştirak etdiyimiz heç bir tədbir Vaqif Poeziya günləri qədər möhtəşəm olmamışdı. Siz məhz o şeiri söyləyəsiniz deyə seçim kimdən idi? Sizdən idi? Siz təklif etdiniz, yoxsa təqdim etdiyiniz şeirlərin içərisindən onu seçdiniz? Bir neçə şeir var idi ki, məndə Nigar xanıma göndərdim və Nigar xanımın məsləhəti ilə həmin o şeir. Anasını əsirlikdən azad etmiş əskərin şeirini çıxış etmək məsləhət görüldü. Sırf oranın şeiri idi. O şeirdə durub Bakıda... Məqamı oydu. Sırf oraydı. Bakıda hansısa bir efirdə, hansısa bir tədbirdə deyilsə idi, o qədər yaxşı alınmazdı. Amma ki, əskər 30 ildən sonra qayıdır anasının yanına və anasına deyir ki, mən səni azad etdim. Bir də sən heç kimə verməyəcəm, sənsiz yaşayış deyildi mənim yaşamağım. Məncə sırf elə Cıdır düzünün şeiri idi həmin o şeir. Yəni, burada Əsgərin anası, mən belə başa düşürəm ki, bir obraz olaraq bu bizim Şuşamızdır, bu bizim Qarabağımızdır, bizim vətənimizdir, azad etdiyimiz və bir daha heç kimə verməyəcəyimiz əzizimizdir, doğmamızdır və mən sizin hər birinizin şeirlərində məhz o doğma münasibəti gördüm. Çox istəyirik ki, bizlə bugün şeirlərinizi bir daha paylaşasınız. Vaqif Poeziya günləri. Çərçivəsində, səhnədə dediyiniz və hər birimizi ağlatdığınız o şeirləri istəyəcəm sizdən. Yəqin ki, etiraz etməzsiniz. O şeir əzbər bilmirəm deyə başqa bir şeir səsləndirəcəm. Tamam. Amma Emin məncə etiraz etməyəcək. Buyurun, Emin bəy başlasın mı? Emin bəy başlasın. Deyəsən, səhvətimizə həyatımda ilk dəfə idi ki, bir şeiri əzbər demişəm, o da Şuşada olur. O da Şuşada olur. O da həmin şeir idi. Buyurun, Emin bəy. Saçımda anamın xınası, yolların ayaqlarım üçün duası, Gözlərimdə hələ bizim olmayan uzaqlıq deyir. Sən azadsan, sən azadsan. Ayaqlarım cığırlara yalvarır. Qarabağ, biz sənin övladınıq. İlk dəfə gördüyün övladlar. At ayaqlarımızdan uzağa.
bətnində gizlətdiyin minaları. Günlərdir danışmırıq. Bilirəm, narahatsan ana. Bəlkə gecələri ağlayıb şəklimlə ovunursan. Səni Füzulidən görürəm ana. Səni Cəbraildən eşidirəm ana. Sənə Şuşadan əl yelləyirəm ana. Formamda şəhid qardaşlarımın qanı. Gözlərimdə 44 gecənin yuxusuzluğu. Qarabağ torpağı ilə, palçığı ilə büsbütün vətənləşən bədənimiz və bizi gözləyən Azərbaycan meydanlarda, ürəklərdə gözləri ilə hayqırır. Sən azadsan, sən azadsan, sən azadsan. Təşəkkür edirəm. Həsən bəy dedi, fərqli şeir deyəcəm. Amma nə deyəcəksinizsə, biz böyük məmnuniyyətlə dinləyəcəyik. Qısa bir hekayəsini danışım. Müharibənin qızğın vaxtları, soyuq. Əlbəttə ki, Qarabağ zona çox soyuqdur. Bir zabit səngərdə döyüşür və onun evdə olan qızı, az yaşlı qızı, atasından nigaran qalır. Ona bir gün şərfini göndərir, bir gün yun papağını göndərir, bir gün ona öz yeməyindən göndərir. Atasını düşünürdü, atasından çox nigaran qalır. Və atasının əlbəttə ki, bunlar ehtiyacı yoxdur. Ona görə də atası cəbhədən belə məktub göndərir qızına. Mənə şərifini göndərmə daha. Səngər beşik kimi istidir qızım. Vətən sənin kimi suyu şirindir. Hamını özünə istədir qızım. Gördün darıxırsan şəklimə bax. Körpə əllərini boynuma dola, boylan pəncərədən getdiyim yola, bu məni görməyə bəs edir qızım. Mən burada yaxşıyam, sən də yaxşı ol. Bilim ki, sənin də günün şən keçir, sənin göndərdiyin bütün dualar gəlir başımızın üstündən keçir. Allah başımızın üstədir qızım. Allah üstümüzdən çəkməsə əlin, Bircə yandırarıq zəfər məşəlin, Hamının qorxduğu zalım əzəlin, Boyu boyumuzdan bəstədir qızım. Əgər qayıtmasam getdiyim yerdən, Bir də eşitməsən atanın səsin, Qorxma, ürəyinə qorxu düşməsin, Atan ölməyibdir, xəstədir qızım. Əcəlin boyumuzdan, əcəlin boyu boyumuzdan bəstədir qızım. Bu, həqiqətən də şəhidlərimizin və vətən yolunda canından keçməyə hazır olan qardaşlarımızın hər birinin boyundan çox bəstəydi, çox balacaydı. Əcər və bu ölüm deyildi, bu əbədiyyət idi. Həsən bəy, təşəkkür edirəm sizə. Sizin şeirinizlə, Emin bəyin söylədiyi şeirlə, Bir daha bizi izləyən, izləməyən, var olan və bizim üçün çox əziz olan şəhid ailələrinə bir daha səbir diləyərək, onların hər birinin qarşısında baş əyərək şəhidlərimizin xatirəsi hər daim yaşayacaq demək istəyirəm. Və əziz qazilərimiz sizin simanızda bütün qazi qardaşlarımıza böyük ehtiramımızı, salamımızı göndərərək can sağlığı, şəfa tapmağı diləyirik. Və indi siz burada əyləşmişsiniz, biz burada rahatıq, amma Azərbaycan əskəri indi də bu dəqiqədə, bu saniyədə Azərbaycanımızın sərhədlərini qoruyur. Onların hər birinə möhkəm can sağlığı arzuluyuruq və Ali Başkomandamızın rəhbərliyi altında hələ bizim xoş günlərimiz, zəfərlərimiz irəlidədir demək istəyirəm. Mən elə gəlir ki, sizin də dilinizdən əskərlərimizə, şəhid ailələrimizə, qazilərimizə göndəriləcək salamın xüsusi bir yeri olacaq. Müharibə iştirakçısı olmağım, yəni bu müəyyən status versə də, amma yenə də nəzərə almaq lazımdır ki, bugün dediyiniz kimi, biz ömür boyu, yüzillərlə insan ömrü yoxdur cəbhədə dursun, xidmət etsin. Təbii ki, bu yeni davam edən, gələn yeni gənc nəsillərin sayəsindədir. Bizdən öncə atəşkəs dövründə xidmət etmiş, bu günlərin yaşı imkan verməyib, müharibədə iştirak etməyib və s. səbəbdən onların xidmətidir. Birinci Qarabağ savaşındakı ailələrin xidmətidir ki, övladlarını, həyat yollaşlarını bu torpaq uğrunda qurban veriblər. Bundan sonra insan istəməz ki, göz yaşlı kimsəni görsün, amma zəfər naminə bunlar lazım olur. Həm də gələcək nəsillərimizə, hələ ki, xidmət etməyən nəsillərə
bütövlükdə Azərbaycan xalqına minnətdarıq ki, yəni yeri gələndə dəmir yumruq ola bilirlər və onların sayəsində biz şeir yaza bilirik, şeir deyə bilirik. Tamamilə doğrudur. Təşəkkür edirəm Həsən bəy. Kəşfiyyat bölgündə xidmət etmişim öncəbədə. Həmin o xidmət etdiyim bir çox müddətdən artıq hərbi qulluqçular, zabitlər, gizirlər, şəhid oldular müharibədə. Mən onda da xidmət edərkən, müharibədə də xidmət edərkən sadəcə bir şey görə fəxr edirdim ki, anam atam hal-hazırda rahat nəfəs alır. Ona görə mən özümdən fəxr edirdim və qürur duyurdum ki, mən bu gün buradayam, onlar rahat yatırlar. Bundan sonra da nə vaxtsa, inşallah ki olmaz, amma nə vaxtsa vətən çağırsa mən yenə də öz borcumu yerinə yetirməyə hazıram. Hər zaman buna inanmışam və buna görə onlara dua etmişəm. Əskərlərimiz bizi bu gün rahat nəfəs almağımıza belə deyim də, zəmin yaradırlar. Biz bu gün burada rahatıqsa səngərlərimizdə, sərhədlərimizdə dayanan əskər zabit gizirlərimizin sayəsində də bu. Allah onları başımızın üzərinə əskik etməsin, başqa deyilsinə. Onların hər birinin qarşısında baş əyirəm. Bugünümüzü şəhidlərimizə, qazilərimizə, bütün ordumuza borcluyuq. Təşəkkür edirəm hər ikinizə, Həsən bəy sizə, Emin bəy sizə minnətdaram və bugün Emin Piri və Həsən Kür bizim verilişimizdə Vaqif Poeziya günlərində çıxış edən İgirlərin adından sanki onları təmsil edirdilər və mən buradan səslənərək İgirlərin sözü layihəsində əmək keçən hər bir qardaşımıza, hər bir vətən müharibəsi iştirakçısına bir daha təşəkkür etmək istəyirəm o həyəcan üçün, o emosiyalar üçün çox sağ olun, bu zəfər üçün çox sağ olun. Biz artıq o yumruq olmağın nə demək olduğunu bildik. Bir vahid ürək, bir vahid orqanizm olmağın nə qədər vacib olduğunu artıq gördük. Yenə də bax, bu birliyimizi, bu yumruq halımızı qoruyub saxlamağa arzulayıram həm sizə, həm də özümüzə. Çox sağ olun, dəvət edirəm. Siz çox sağ olun ki, bizim dəvətimizi qəbul etdiniz. Əslində, növbəti qonaqlarımızla biz bugün danışdıqlarımıza sanki bir məntiqi yekun vurmaq niyyətindəyik. Hər dəfə şikəstə səslənəndə biz qoy o gün olsun ki, bu Qarabağ şikəstəsini biz cıdır düzündə eşidək deyə arzulayırdıq və biz artıq 2 ildir ki, bu arzularımızın həyata keçdiyinin şahidi oluruq. Biz hər ilin may ayında Şuşada cıdır düzündə keçirilən o Xarı Bülbül festivalının həm musiqisindən, həm ifaçılarından, həm o festivalın ətrafa yaydığı enerjisindən və ora gələn insanların məmnun və xoşbəxt üz ifadəsindən zövq ala bilirik. Hər dəfəsində biz bu zəfərimizlə borclu olduğumuz insanları xatırlayırıq. Biz şəhidlərimizin əziz xatirəsi qarşısında, ruhu qarşısında dərin hörmətlə baş əyirik. Biz ora gedərkən Qarabağ torpağından və artıq yenidən qurulan o torpaqlardan kadrları izləyərkən qazilərimizə şəfa diləməyi özümüzə borc bilirik. Biz ora gedərkən indi də Şuşada, Qarabağımızda xidmət çəkən əskərlərimizi görürük. Biz onların hər birinə möhkəm can sağlığı, iradə arzulayırıq və əlbəttə ki, arzularımızın baş ucunda Ali Başkomandanımız, sevimli prezidentimiz Cənab İlham Əliyev dayanır. Biz ona hər zaman can sağlığı arzulayırıq. Biz ona hər zaman, bax, bu cür məmnun, qürurlu görünməyi arzulayırıq. Onun dəmir yumruğu ətrafında birləşən ordu var. Xidmət çəkən əskərlər var, zabitlərimiz var. Digər tərəfdə isə hərəsi öz sahəsinin əskəri olan böyük bir mədəniyyət ordusu var. Mədəniyyət ordusu deyəndə niyə üzümü məhz səhnəmizə tərəf tutdum? Çünki artıq səhnəmizdə çox sevdiyimiz insanlar dayanıb. Bugün onların səsi ilə, avazı ilə bir daha səslənəcək Qarabağ şikəstəsi. Məhz o avaz bu ilin may ayında Xarı Bülbül festivalında bütün cıdır düzünü sanki öz ağuşuna almışdı. Sanki hər kəs məhz onların o səsinin, avazının ahəngində bütün Şuşanı, Qarabağı səyahət eləyirdi. Qarşımızda dayanan əziz, dəyərli dostlarımız, çox istedadlı insanlar. Respublikanın əməkdar artistləri İlkin Əhmədov, Baybək Niftəliyev, hər ikisi birinci televiziya muğam müsabiqəsinin iştirakçıları, laureatlarıdır və gözəl bir xanım, əslində ki, o məxməri, tembr onun xüsusi yaraşığıdır, Səbinə Ərəbli. Hər üçünüz xoş gəlmişsiniz bizim verilişimizə. Sizin üçün Qarabağda, cıdır düzündə şikəstə oxumaq, bunun xoşbəxtliyi, saadəti bilmirəm nə boydadır. İlkin müharibə günlərindən etibarən əminəm ki, Baybək də və hər kəs də, yəni bu missiyanı özü üçün müqəddəs sayan hər kəs də bilirəm ki, qatılıb, bilirəm ki, dəstək göstərib əskər qardaşlarımıza, bizim ordumuza. Artıq qalib ölkənin sənətkarları kimi o səhnəyə çıxmağın həyəcanı nə
ne boydaydı? Deyə bilərsiniz mi bunu bizə? Təşəkkür edirəm Leyla xanım. Öncəliklə, hər içimiz minnətdarıq sizə ki, bu əlamətlar gündə, bu dəyərli gündə bizləri rəva bilib çağırmışsınız. Allah bizim xalqımızı qorusun. Bizim xalqımızdan möhtəşəm xalq mən yer üzündə görməmişəm, hiç görmək də indən sonra nəsib olmayacaq. Çünki ən möhtəşəm xalq Azərbaycan Türk xalqıdır. Dünyanın 36 ölkəsini gəzmiş bir cavan gənc sənəti kimi mən bunu deyirəm. Mən uşaqlıqdan gözümü açıb qaçqınçılıq, köçünçülük gördüm. 8 yaşımda mən torpaqlarımızdan qovuldum, didərgin salındım. Və ondan sonra da Şuşanı ancaq monitorlarda, kadrlarda görürdüm, arxiv kadrlarını görürdüm və ürəyim partlayırdı. Doğrudan da bir xalq olaraq biz fəxr etməliyik ki, bizim bu cür prezidentimiz var və silahlı qüvvələrimizin Ali Başkomandanı sərkərdəsi var. Həqiqətən bizim Ali Başkomandanımız doğrudan da möhtəşəm bir orduya, belə deyək ki, ordu yaratdı və ordunun sayəsində, bizim şəhidlərimizin axan qanı sayəsində, qazilərimizin axan qanı sayəsində biz torpaqlarımızı qarış-qarış. İndi gedirik Şuşaya, digər bizim azad olmuş torpaqlarımıza və bəzən doğrudan bizi vahimə basır ki, qarış-qarış neçə kilometr yolları bizim əskərlərimiz ayaqla qarış-qarış gediblər, maşınsız, azad ediblər və hansı bir vəziyyətdə azad edib. Allah qorusun xalqımızı, zəfərimiz hər zaman mübarək olsun. Mən il boyu, mən özlüyüm də və bilirəm ki, hər kəs də həmrəydi məndən. Zəfər bayramımızı qeyd edirik. Mübarək olsun zəfərimiz. Təşəkkür edirəm, Gün Bəyç. Səminə xanım, sizin üçün necə əlamətdar idi həmin o səhnə, həmin o hazırlıq? Mənim üçün iki qat həyəcan idi. Çünki mən özüm əslən Qarabağdan olsam da heç vaxt görməmişdim. Yalnız müharibədən, Qarabağımız azad olandan sonra qismət oldu bu mənə. Elə ilk Şuşaya getmişəm. Çox böyük həyəcan idi, çox belə sevinç, kövrəklik, hisslərim çox qarışıq idi. Yəni, onu sizə dillə başa sala bilməyəcəm, onu ancaq yaşamaq lazımdır. Təbii ki, Xarı Bülbül Festivalı çox böyük bir komandanın əziyyəti sayəsində ərsəyə gəlir. Hər bir əziyyəti keçən insan, xırda işindən tutmuş böyük işinə kimi əziyyəti keçən insanlara təşəkkür edirəm. Cənab Prezidentimiz də sağ olsun ki, bu təməli qoydu, Xarı Bülbül Festivalını yenidən bizə yaşatdı. Sağ olsunlar, təşəkkür edirəm. Mənim üçün də çox xoş oldu. Minnətdaram. 2005-ci ildə Babək və ilkin televiziya muğam müsabiqəsi vasitəsilə sənətə artıq qədəm qoyanda və mən televiziyaya gələndə heç düşünmürdüm nə vaxtsa biz eyni avtobusla Şuşaya gedəcəyik. Biz o həyəcanı bərabər yaşayacaq. Hətta telefonlarımızda əlbəttə çəkilişlərimiz də var. Babək oxuyurdu. Bilmirəm, sizin avtobusda oxuyanlar var idi mi, yoxsa yox. Amma bizdə Babək oxuyurdu və biz hamımız onu telefonla çəkirdik. Babək, o həyəcan heç bir həyəcana bənzəmir. O sevinç də heç bir sevincə bənzəmir. Öncə sizləri salamlayıram və dəyərli sənət yoldaşlarımı salamlayıram, bizi ekran qarşısına izləyən tamaşaçılarımızı salamlayıram, o taylı bu taylı ürəyi bizlərlə döyülən azərbaycanlarımızı salamlayıram, ağzın o taylı bu taylı. Və qəribçilikdə yaşayan soydaşlarımızın təbii ki, ürəyi bizlərlə döyünür və biz bilirsiniz ki, 30 ildə biz muğamlarımızı, Qarabağ şikəstəmizi, Sarı Gəlinimizi, Şuşanın dağlarını və Qarabağımıza yazılan gözəl nəğmələri, bəstələri, muğamları xarici ölkələrdə ifa edirdik. Çünki Azərbaycanımızı təmsil edirdik və orada bilirdik ki, mənfur düşmənlərimiz bizləri izləməyə gəlirlər və nəsə də oğramağa gəlirlər və biz hər dəfə onu oxuyurduq, əzmkarlıqla oxuyurduq. Amma ürəyimizdə bir sınıqlıq, bir niskil, bir həsrət var idi. Bugünkü günümüzdə çox şükürlər olsun. Birinci növbədə bizim Müzəffər Ali Başkomandanımıza təşəkkürümü bildirirəm ki, 30 illik həsrətə son qoydu. Bizim şəhidlərimizə Allahdan qəni-qəni rəhmət diləyirəm. Çünki onların qanı bahasına, yəni zəfər şəhidsiz mümkün deyil. Yəni onların ailələrinə səbir diləyirik, qazilərimizə can sağlığı arzulayırıq. Və ilkin qardaşımla elə mən də cəbhə bölgələrində, elə iyun hadisələrində biz demək olar ki, cəbhə bölgələrində olduq. Tovuzdan başlamışdır bu haber. Bəli, bəli. Bugünkü günlərə çox şükürlər olsun. Zəfəri qazandı. Artıq Qarabağımızda Qarabağ şikəstəsi oxunur. Xan əminin Şuşanın dağları, Qarabağ şikəstəsi Şuşamızda cıdır düzümüzdə səslənir. Nəinki şəhidlərimiz döyüşdü, nəinki qazilərimiz döyüşdü. Azərbaycanın hər bir vətəndaşı döyüşdü. Yəni, bugünkü günlərimizə şükürlər olsun. Qarabağımız işğaldan azaddır.
Müzəffər Ali Başkomandanımıza can sağlığı, uzun ömür arzuluyorum. Minnətdaram və bugünkü buraxılışımız Azərbaycan mədəniyyətinə xidmət edən və bu xidməti hər zaman ən yüksək şəkildə qiymətləndirən insanlara həsr olunurdu. Azərbaycan mədəniyyəti adına sevinən insanlara həsr olunurdu. Sonuncu ifa isə ürəyində Azərbaycan sevgisi daşıyan hər bir kəsə harda olmasından asılı olmayaraq ürəyi, qanı, canı ilə bağlı olduğu bu vətənə sadiqliyini itirməyən insanlara həsr olunacaq. Şimali və Cənubi Azərbaycanda yaşayan azərbaycanlılarımızla, həmvətənlərimizlə birlikdə ürəyiniz Qarabağla döyünən hər kəsə bir Qarabağ şikəstəsi bugünkü qonaqlarımızdan hədiyə olunacaq.